seçme ovalarımız bugün həlak oldu. Hakikaten çok büyük bir dertti, çok büyük bir itkidir. Ve əlhəxüsus da nəzərə alanda ki, bir mayoru yetiştirmek neçə il çəkir. Nəzərə alanda ki, baxın, polkovnik yetiştirmek ne kadar zähmət tələb edir. Ve polkovnik Füzuli Cavadov bugün həlak oldu. Polkovnik leytenant Emil Nazirov, mayor Elmir Həsanov, mayor Elbrus Əhmədov, mayor Emil Mayılov, mayor Murad Məmmədov, mayor Emil Əliyev, kapitan Ceyhun Əhmədxanov, kapitan Cavid Bayramlı, kapitan Xəyyam Əliyev, kapitan Teymur Qarasayev, leytenant Abdullah Süleymanov, baş leytenant Fərid Nağıyev, İlçin Nəbiyev. Hələ yaralılarımız da var, polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilov. Düşünəndə ki, bu qədər yüksək rütbəli bizim zabitlərimiz eyni helikoptera mindiriliblər və havaya qaldırılıblar. Adam bir anlıq dejavu yaşayır. Sanki 2021-ci il yox, sanki 1991-ci ildir, noyabr ayıdır. 20 noyabrda yüksək rütbəli məmurlarımız eyni helikoptera mindirilir və məhv edilir. Azərbaycan ölkəsinin, Azərbaycan rəhbərliyinin işi iflic vəziyyətinə salınır. Və mən bilmirəm bugün bu qədər əhəmiyyətli bir heyətin məhv edilməsi bizim üçün nə deməkdir? Bunu bugün bizə açan deyən yoxdur. Biz bilmirik ki, onlar hansı sahədə ixtisaslaşmışdılar. Nəyin peşəkarıydılar? Bunu yalnız detalları onlarla çalışanlar, eyni sektor nümayəndələri deyə bilərlər. Biz Azərbaycanda dövlət institutları öz işlərini yerinə, öz vəzifəsini yerinə yetirsəydi, bugün Respublikanın baş prokurorluğu həqiqətən də çox vacib bir iş görə bilərdi bu istintaqla bağlı. Bugün bizə çıxıb səhlənkarcasına xarici müdaxilə istisna olur demək əvəzinə bizə deyərdilər ki, bütün versiyalar bugün araşdırılmaqdadır. Bizə izah edərdilər ki, bu təlim nə təlim idi və o nə zaman planlaşdırılmışdı? Bu, əvvəlcədən planlaşdırılan bir tədbir idimi? Yoxsa son günlərdə kimlərinsə iştirakı ilə, əli ilə təşkil olunan bir tədbir idi? Bizə izah edərdilər ki, nəyə görə bu nümayəndə heyəti helikopterlə getməli idi, avtomobillə hərəkət etmək imkanı olduğu halda. Və sual edərdilər ki, nəyə görə bu qədər yüksək rütbəli şəxsləri eyni helikopterə oturtmaq ehtiyacı yaranmışdı. Ələxsus da nəzərə alsaq ki, Azərbaycan sərhəd xidmətində, Azərbaycan ordusuna silahlı qüvvələrində hələ də Nəcməddinlərin, hələ də Rusiyanın uzantılarının rolu davam etməkdədir. Bəli, bugün bizim ümidimiz doğrudan da istintaq orqanlarının ədalətli iş aparmasınadır. Amma unutmayaq ki, bu həmin istintaq orqanıdır ki, İlham Əliyevin 700 milyon dollarlıq sərvətini görmür, onun istintaqını aparmır. Bu eyni baş prokurorluqdur ki, minlərlə həbçimizin işgəncə verildiyi tərtər işini etiraf etmir və onun istintaqını aparmır. Ona görə də bədbin olmağımız üçün də səbəb vardır. Və mən hesab edirəm ki, dövlət institutları öz vəzifə borcunu yerinə yetirmədiyi bir halda siz və biz tamamilə haqlıyıq düşünəndə ki, bu ciddi bir faciədir və bu faciənin bizə məlum olan yeganə tərəfi ondan ibarətdir ki, biz bugün həqiqətən də dəyərli oğullarımızı itirdik. Qalanı isə açıq qalan suallar və müəmmalardır. Allahdan bütün həlak olan şəhidlərimizin ailəsinə dərin üzümlə başsağlığı verirəm. Yaralıların tez sağalmasını ümid edirəm. Və ümid edirəm ki, bu qara qutu, Qarakənd faciəsinin
qara qutusuna dönməyəcək.